Bugün danışacağımız mövzu uşaqlardakı qəbizlik və buna refleksoloji terapiyanın köməyindəndir. Yeni doğulmuş körpə hər gün 2-3 dəfə, maksimum 6-7 dəfə, 1 yaşa qədər ana südülə və simeslə qidalanan körpə 10 gündən gec olmayaraq nəcis ifraz eləməlidir. Və nəcisin miqdarı çoxdursa, sərtdirsə, qurudursa, qanlı nəcis görürsə və ya silikli nəcis görürsə, bu zaman uşaq pediatrına müraciət eləmək mütləqdir. Qəbizliyin müşahidə olunduğu uşaqlar ilk əvvəl əlavə qidaya keçəndə baş verir. Yəni 6 aydan sonra süddən kəsilib əlavə qidalarla, meyvələrlə, tərəvəzlərlə, suplarla qidalananda baş verir. İlk öncə qidalanma tərəvəzli qidalarla başlamalıdır. Liflərlə zəngin olan qidalarla başlamalıdır ki, bağırsaq peristaltikası daha da yaxşılaşsın. Prebiyotiklərlə qidalanma, yəni qatıq kəsimik məhsullarla qidalanma vacibdir ki, bağırsaq mikroflorası, bakteriyaları düzgün formalaşsın. Əgər bir uşaqda biz 3 gündən gec olaraq nəcis ifrazı görürüksə və nəcisin miqdarı sərtdirsə, konsistensiyası sərtdirsə və bu körpəni incidirsə, narahat edirsə, mütləq uşaq pediatrı bunu araşdırmalıdır ki, səbəb nədir? Səbəblər içərisində irsi meyil daha önəm daşıyır. Yəni, genetik olaraq qəbizliyə meyilli olan uşaqlarda biz qəbizliyi daha çox müşahidə edirik. Alimentar faktor burada çox önəmlidir. Yəni, qidalanma rejiminin düzgün olmaması, həmişə eyni saatda yemək və tərəvəzli qidaları daha çox üstünlük vermək və tərəvəzli qidaları çiğ şəkildə tüketmək qəbizliyə mübarizədə çox önəmli hissələrdən biridir. Burada ən vacib hissələrdən biri də maye qəbuludur. Üst qada qəbul edilən maye miqdarı 1 litrin altında olmamalıdır və bu mayeyə çay, meyvə şirələri daxil deyilir, sadəcə su daxildir. Suyun miqdarı azalarsa, tərəvəzli qidaların miqdarı azalarsa və qida rejimi dəyişərsə, həmişə eyni saatda qida qəbulu olmazsa qəbizliyi biz müşahidə edəcəkdir. Bir də adinamiyalı, yəni hərəkətliyi aşağı olan, motor inkişaf geriliyi olan uşaqlarda, serebral fizi uşaqlarda, gəzməyən uşaqlarda biz qəbizliyi prosesini görürük. Buna səbəb ayaq aşağı ətrafların hərəkətinin məhdud olması, yerimənin zəif olması və ya olmaması, bağırsaqların peristaltikasının daha da zəifləməsidir. Ki bu uşaqlarda refleksoloji terapiyanın faydası çox böyükdür. Refleksoloji masaj ayaq altından ovuc içindən edilən nöqtəvi sinir masajlardır. Aparat cihaz dərman maddəsi istifadə olunmur, əlcə geyinilmir, sadəcə əllə edilir. Qəbizliyi olan uşaqlarda bu parasimpatik şöbədən həzm sistemini oyadaraq edilir. Yəni həzmin vacib orqanları olan qida borusu, mədə, onçumama bağırsaq, nazik bağırsaq, yoğun bağırsaq, qaraciyər, mədəaltı vəzi və öd kisəsi parasimpatik şöbədən işlənilir ki, bağırsaq peristaltikasını, mədə peristaltikasını artırmaqla paralel olaraq enzim ifrazı da sürətlənsin və həzm prosesi daha sürətli getsin. Təbii ki, alimentar faktor bizim üçün çox önəmlidir. Yəni qidalanmanın rejimi və tipi çox önəmlidir. Meyvə tərəvəz qəbul etməsi, maye qəbul etməsi və hərəkətdə olması çox önəmlidir. Qəbizliyi problemini çox da xəfifə almaq lazım deyil, çünki bu problem getdikcə ağırlaşan, gələcəkdə daha ağır problemlərə səbəb olan bir prosesdir. Çünki bağırsaqda qalan nəcis kütləsi susuzlaşdıqca, quruduqca bu körpəni uşağı daha çox incidir və daha sonra şüurlu şəkildə büzücü əzəlləri sıxaraq defekasiya aktından imtina edir və onu gecikdirir. Bu nəcisin daha da sərtləşməsinə və daha çətinləşməsinə səbəb olur. Yanlış yanaşmalardan biri qəbizliyə əleyhinə istifadə olunan dərmanların uzun müddət qəbul edilməsidir. Belə ki, işlədici dərmanların, yəni qəbizliyə əleyhinə olan dərmanların oral və ya rektal yolla uzun müddət qəbulu bağırsağın parezinə gətirib çıxarır. Bu nədir? Bağırsağın hissəvi və ya total olaraq sinir təchizatının tamamilə dayanmasıdır. Burada uzun müddət, yəni 3 həftənin üzərində işlədici maddələrin istifadəsi, dərman preparatlarının istifadəsi qəbul edilməzdir. Qida rejimini, maye qəbulunu və hərəkətliliyi düzəldərək, refleksoloji terapiya ilə bu uşaqlara dəstək kömək eləyərək qəbizliyi qısa müddətdə aradan qaldırmaq mümkündür. Amma 3 həftənin üzərində işlədici maddələr oral yolla, yəni suspenziyalar və ya rektal yolla mikroqlizmalardan, şamlardan istifadə olunursa, bir müddətdən sonra qəbizlik prosesi sadəcə o müdaxiləyə möhtac vəziyyətdə olacaqdır. Yəni, müdaxilə edilmədiyi halda defekasiya aktından imtina edəcəkdir. Uşaq kaka eləməkdən imtina edəcəkdir və gözləyəcəkdir ki, daim müdaxilə gəlsin. Bu prosesi daha da çətinləşdirir. Xəstəliklərin üzərinə vaxtında düşməyimiz və düzgün müdaxilə aparmağımız, düzgün müalicə aparmağımız həmin xəstəlikləri daha tez aradan qaldırmağa kömək eləyir. Belə ki, qəbizliyi uzun dönəmdə dəri səpkilərinə, yaralarına, diqqət əksikliyinə, baş ağrılarına, yuxusuzluğa səbəb olacaqdır, aqressiyalara səbəb olacaqdır. Çünki sərtləşmiş kalın tərkibində olan şılaqlar, yəni zəhərli və zərərli məhsullar su ilə birlikdə qana da sorulmuş olur. Sağlam olaq və xəstəliklərimizin üstünə daha erkən düşək.